Qalxın, xahiş edirəm, olmaz burada. Mən sizdən xahiş edirəm. Mən sizə sözlə deyirəm, bəl vuranda da deyirsiniz ki, mən əli vurma. Onu elə oturaq axsın. Qalxın, xahiş edirəm. Onu bacarsaydıq, ona yeriyərdik. Ona öyə tutuyor qaradamı. Yox. Qalxın, Nurlan xanım, burada oturmaq olmaz. Yox. Bəs mənim dairəmdən saxta Elşən Musayev seçilmək olar. Mən o işlərə qarışmıram. Mən qarışmasınız. Mən isə deyirəm ki, bizim burada etiraz etmək hüququmuz var və saat 5-ə qədər burada olacaq. Demək, dünən mən MSK-nın iclasında oldum. Məzahir Kanahov, belə deyək də, şəxsən özüm o rəhbərlik etdiyi iclasda çox gülməli bir vəziyyət yaranmışdı orada. Demək, mən 14 məntəqədən şikayət eləmişəm ki, hansı ki, əlimizdə video faktlar və aktlar var idi. Aktları əsasız saydılar ki, özləri, yəni, aktı tərtib edən adamların bir çoxu ərizə yazıblar ki, mən o aktda iştirak etməmişəm. Bunu sonradan araşdırdım ki, Mingəçevirdə icra nümayəndəsi Elşəndi, səhv etmirəm adı, bir-bir çağırıb o müşahidəçilərdən bir-bir müşahidəçilərdən çağırıb. Bir dəqiqə. Müşahidəçilərdən ərizə alıblar ki, o aktlarda özümüz iştirak etməmişik. Ona görə də aktları etibarsız saydılar. Video görüntülərdə də çox güman ki, onları, yəni, belə başa düşürəm ki, baxmayıblar, belə necə gəldi, qərar veriblər. Çünki o əsas ciddi qanun pozuntusu olan video görüntülərə önəm vermədilər. Hansını istəyir, onları ləğv etdilər. 3 məntəqənin ləğvi hatta qərar verildi. O 17, 9, 17 və 21 saylı məntəqələrdən. 21 sayı zaten bilirdim, dairə özü də bunu mənə demişdi. Amma məni təəccübləndirən o oldu ki, ondan daha ciddi faktlar 15 və 28 saylı məntəqələrdə olmuşdu. Bunu saymadılar. Bizim əslində məqsədimiz məntəqələrin ləğvi deyil, dairənin ləğvidir. Çünki Mingəçevirdə dediyim kimi seçki deyə bir şey olmayıb. Aydın Mirzazadədə total saxtakarlıqla seçilib. Bir də məni çox təəccübləndirən Məzahir Panahovun sözü oldu ki, bulletinlər harda olmalıdır ki, seyfdə olmalıdır da. Yəni, belə bir cavab verdi. Yəni, mən özüm yəni, şokda oldum ki, yəni, bulletin necə seyfdə olmalıdır da. Çünki bütün məntəqələrdə belə bir hal olmuşdur. Qalxın, ayağa gedin, yolun qırağındadır. Gəlin, Siz dövlət mühafizə xidmətinin zor tətbiq eləməsi ordunun xalqın üstündə istifadə edə bilməzsiniz. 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 Vaxt deyirəm sana. Vaxt deyirəm, get orada dur. Ordunun xalqın üstündə istifadə edə bilməzsiniz. Deyirəm, get orada dur. Əli bitər. Gəlin, keçin bura. Kes güzərgiyə. Fakirləm, pləkəndə oturma. Jurnalist. Vatan başa düşdü. Sən işimi görsən, mən işimi görürəm. Kimdir o? Kes bura, kolona. Güzərgiyə. Gəlin. Hay! Keç o tarafa. Keç o tarafa, aralar. Durmayacağım. Bırakın beni. Bırakın. Gedəklə kömək lazım dediyim. Çox sağ olun, amma mən burada... İndiyə kimi də gəlmişsiniz, hörmətlə yaraşın. Mənə heç kim bura qədər bir kömək eləmədi. Mənim əlimdə nə səlahiyyət var, kimi ilə lazımı qızalaşdırmışım. Mən burada oturacam. Oturma. Mən burada oturacam.
Ne olur lan size. Lan efendim. Birbirinize hürmetle niye yanaşıyorsunuz? Ne saat 5'e kadar? Hanım ıslakız. Siz hanımsız artık. Cinsi, mene yaraşar. Cinsi hiçbir meseleye aidiyeti yoktur. İtiraz etmeyi benim hukukumdur. Ben burada oturup itiraz edeceğim. Ben onu buradan götürüp. Siz İsmail Saç'ı bozursunuz. Size göre görsün gelirler. Ya kahş edilir. Ben gösterişi sıra edilirim. Ne olur mene tokunmuyor. Bacım sen kalk. Mene tokunmuyor. Deyirəm qalx mən kölə eləyəcəm. Qalx. Lazımdır gedəcək içəri. Saat 5-ə qədər. Çəkmək, keç dedim o tərəfə. Keç deyirəm sənə o tərəfə. Arkadaş bu mənim işimdir də. Onda xanımın kişiliyin bura dəxlisi yoxdur. Dəxli yoxdur da mən deyirəm ki, burada oturmaq olmaz. Siyasət bura baxmır, xahiş edirəm. Etiraz xanımın kişiliyin dəxli yoxdur. Biz etirazımızı edirik burada. Saat 5-ə qədər. Xahiş edirəm oturma. Burada gəlib gedirlər inzibati binaya. Xarici vətəndaşlar, bizim jurnalistlər. Vətəndaşlar gəlir gedir, şikayətlərini edirlər, sözlərini deyir. Xarici vətəndaşlar bizdən şikayət edir sizə. Xarici vətəndaşların yanında bizi biabr eləyən elə bir bunlar deyil. Yarım çağır, bunları götürsünlər. Mən deyirəm sizə. Gəlin bunları götür. Mən deyirəm. Kişi dövlət mühafizə xidmətlərinin əməkdaşının mənə əl vurmağa haqqı yoxdur. Bundan da polisə müraciət edirəm. Biz sizə təkrarən bir daha təkrar edirəm. Sizə mən deyirəm xanım burada oturmaq olmaz. Deməli qulaq asmaq lazım. Polisə də müraciət edirəm. Nəzarət edin mənə əl vurmasınlar. Mən sizə deyirəm ki, sizin öz işinizdir, bu da mənim işimdir. Bu mənim işimdir. Sən işimi tələb elədiyi üçün mən də öz işimi tələb eləyirəm. Xanım, xahiş edirəm. Xahiş edirəm, burada dayanma. Mənə qulaq as. Qulaq as mənə deyirəm. Jurnalistə zorakılıq eləməyin. Yalvarda da şimdi aşağıda durdu. Burada durmur. Ay bacım, deyirəm aşağıda durdu. Mən nə deyirəm mən sənə? Əl vurma deyəndə mən əl vururam sənə. Mən sözlə deyirəm ki, düşün aşağı. Onda xahiş edirəm aşağıda kesin aşağı. Siz orada, mən indi onlarla özüm məşğul olacağım. Siz xahiş edirəm yavaş. Aşağıda dur. Təbiyyət xanım, durun burada oturun. Bəl, bəl, bəl. Təbiyyət. Özün yaxşı oldu bizim, dur onda mənim yaxşı. Saç 5-ə qədər oturacaq, biz burada oturacaq. 5-ə qədər, 5-ə kimi. Namizək kimi hüququsu tələb edirik. Belə deyib, bəli, bir daha mən deyirəm, mən də öz hüquqlarım var. Bura mühafizə olunan obyektdir, siz gediş-gəlişə maneçiliyinizdir və ictimai asayişi. Görürsünüz necə narahat olursunuz, mən də elə o üçün narahat oluram. Mən də ona görə eyni şeyləri, sözləri təkrar etməyək. Gəl, elə onu gördüm, təkrar eləməyək də. Xahiş edirəm, oturma onda burada. Biz burada oturacaq. Ona görə mən sizə xanım deyirəm ki, xanımlığım daxilisi bura nə dəxli var? Yaxşı onda mən sizə xahiş edirəm, kişi olsaydınız mən deyirəm qolumla tutan deyirsən olmaz. Niyə buna apar məsələlərinə qatırsın? Ona görə deyirəm qolumla tutan deyirsən ki, qolumla kişi olsaydı, kişi qolumla tutanda deyirsən qolumla tutma mənə biraz təsir edir ki, xanım onu görə. Siz bu etirazə görə etmirsiniz. Fermistlər hamısı gələcək bura. Nəfər gəlir, sərbi yoxdur. Siz polisi mühafizəsini heç vaxtı sözlə qorxuza bilməz. Qanun hər kəs üçün eynidir. Hər kəs üçün eynidir qanun. Və qanun qarşısında cinsin fərqi yoxdur. Qanunlara deyin, xahiş edir, düşün aşağıda. Gəl, qanun. Oturma, mən bu dəqiqə gəl, biz doktor otur. Bu dəqiqə mənsə baxmayacaq, durma. ATƏT-in, bütün mətbuatın gözü qarşısında izah edir ki, Xalid Bağırovun bizdə şikayəti yoxdur. Mən bunu bilirdim. Ona görə mən hər gün buradaydım. Mən bilirdim ki, mənim şikayətimi ignor edir. 76 ilə bağlı bunlar heç bir şikayətə baxmaq fikirləri yoxdur. 76-nı bunlar Çernobıl kimi qapalı zona edəcəklər. Bağlayacaqlar. Ümumiyyətlə 76 sayı dairə söhbəti yoxdur. 76 sayı dairə yoxdur. Belə bir dairə olmuyor. Mən bunu bilirdim. Mənim dirənişimin səbəbi burada yatırdı.